Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidməti Gəncə hadisələri ilə bağlı növbəti məlumat yayıb. Reportun xəbərinə görə, məlumatda bildirilib ki, iyulun 10-da Gəncə şəhərində ictimai əsası pozmağa cəhd göstərmiş radikal dini yönümlü bir qrup şəxsin xidməti vəzifələrini yerinə yetirən polis əməkdaşlarına küt və kəsici deşici alətlərlə hücum etməsi nəticəsində iki polis zabiti şəhid olub. Dərhal görülmüş tədbirlərlə Gəncə şəhərində ictimai əsas tam bərpa edilib. Bütövlükdə Respublikada sabitlik, təhlükəsizlik etibarla qorunur. Davam etdirilən əməliyyat axtarış tədbirləri ilə həmin qanlı cinayəti törətməkdə şübhəli bilinən iki nəfər Gəncə şəhər sakinləri 1988-ci il təvəllüdlü, əvvəllər qəsdən adam öldürmə və soyğunçuluq cinayətlərinə görə məhkum olunmuş Rəşad Məmmədəli oğlu Böyükkişiyev və 1988-ci il təvəllüdlü Fərrux Xəqani oğlu Qasımov müəyyən edilib.